Azərbaycan Xalq Cumhuriyyəti qurucularından biri olan Məhəmməd Əmin Rəsulzadə 1884-cü il yanvarın 31-də Bakının Novxanı kəndində anadan olub. İlk təhsilini Rus Müsəlman Məktəbində, orta təhsilini Bakı Texniki Məktəbində alan Rəsulzadə 1902-1907-ci illərdə Azərbaycanda Rus müstəmləkəsinə qarşı gizli mübarizə aparan ilk təşkilat yaradır və ədəbi-siyasi fəaliyyətə başlayır. 1908-ci ildə çar təqibləri üzündən Rəsulzadə vətəni tərk edir və İrana getməyə məcbur olur. Təbrizdə Səttarxan və onun silahdaşları ilə görüşən Rəsulzadə İranda şah rejiminə qarşı inqilabın əsas rəhbərlərindən biri olur. 1911-ci ildə İrandakı təqiblərə görə Türkiyəyə mühacirat edən Məmməd Əmin Rəsulzadə Türk Yurdu adlı jurnalın fəal yazılarından olur. 1913-cü ildə vətənə qayıdan Məmməd Əmin Rəsulzadə Azərbaycanın bütün qəzalarında, o cümlədən Rusiya, Ukrayna, Gürcüstan, Ermənistan, Cənubi Azərbaycan, İran və Türkiyədə Müsavat Partiyasının şöbələrini açır. Rəsulzadə Rusiya parlamentində Azərbaycan və Türkistan millət vəkili və eyni zamanda Azərbaycan Milli Şurasının sədri seçilir. 1918-ci il mayın 28-də Azərbaycan Xalq Cümhuriyyəti elan edilir. Rəsulzadə və Şura üzvləri istiqlal bəyannaməsini ayaq üstə dinləyirlər. Bütün ölkələrin radiostansiya və qəzetləri Azərbaycanın müstəqilliyi xəbərini dünyaya yayır. 1920-ci il aprelin 28-də isə Rusiyanın Azərbaycana hücumundan sonra Rəsulzadə Lahıcda həbs olunur. Bundan xəbər tutan Stalin özü şəxsən həbsxanaya gedib Rəsulzadəni azad etdirir. Bununla Stalin 1905-ci ildə onu ölümdən qurtaran keçmiş inqilabçı dostu Rəsulzadə qarşısında öz vicdan borcunu yerinə yetirir. Stalin Rəsulzadəni Moskvaya aparıb, Millətlər Komissarlığında yüksək vəzifəyə təyin edir. Ancaq 1922-ci ildə Rəsulzadə elmi tədqiqat adı ilə Peterburqa, oradan isə dostlarının yardımı ilə Finlandiyaya gedir. Beləliklə, Rəsulzadənin mühacirət dövrü başlayır. 1947-ci ildə Məmməd Əmin Rəsulzadə Türkiyəyə köçür və ömrünün sonuna qədər orada yaşayır. Rəsulzadənin xalqımızın tarixi ilə bağlı əsərləri və məqalələri müxtəlif dillərdə çap olunub. Ankara Universitetinin tibb fakültəsi klinikasında şəkər xəstəliyindən müalicə olan Məhəmməd Əmin Rəsulzadə 1955-ci il martın 6-sında saat 23:10 radələrində 3 dəfə Azərbaycan, Azərbaycan, Azərbaycan deyərək əbədiyyətə qovuşur. Şübhəsizdir ki, bir gün həqiqət parıldayacaq. Azadlıq əsasını, Birləşmiş Millətlər prinsipini və insan haqlarını tutan tərəf qalib gələcəkdir. Bu qalibiyyət günəşi, qızıl istiqlal zülmü altında inleyen əziz vətənimizdə 1918-28 Mayıs kimi yenidən doğacaqdır. Buna qətiyyən şübhə etməyiniz vətəndaşlar. Üç rəngli istiqlal bayrağını göçlərində gezdirən buradaki vətən ailesi bizlərdən, orada hər cürə qorxu və təzyiq altında qəlbləri istiqlal eşqi ilə çırpınan azadlıq ailesi sizlərə candan selamlar göndərir. 28 Mayıs istiqlal qurbanlarının əziz ruhları hüzurunda hürmətlə əgilir və hər iki tərəfi birləşdirən milli böyük həsrəti şairin beyti ilə dilə getirirəm. Sən bizimsən, bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan.